Herkəsə salam. Bugün sizə uşaqlarda enuroz haqqında danışacağım. Enuroz nədir? Enuroz uşaqlarda altın islatma olaraq bilinən bir problemdir. Əgər belə deyə bilərik ki, uşaq 5 yaşından yuxarıdırsa, bu altın islatma, yatağını islatma halları ən az 3 ay davamlı şəkildə uşaqda görülürsə və həftədə heç olmasa 2 dəfə və ya daha çox bu altın islatma halı baş verirsə, deməli artıq uşaq enurezdir. Ümumiyyətlə bu sidik ifrazına nəzarət, kontrol uşağın sidik kisəsi əzəllərinin və sinirlərinin inkişafından asılıdır. İnkişafı ilə əlaqəlidir. Uşaqlarda 2 yaşına qədər gündüzlər, 4 yaşına qədər isə gecələr sidik ifrazına nəzarət, onu kontrol etməsi, dini tutma bacarığı formalaşır. Yəni normal inkişaf uşaqlarda bu formada gedir. Buna görə də deyirik ki, 5 yaşına qədər bu yatağını islatma, altını islatma problem, yəni xəstəlik kimi götürülmür. Uşaq əgər 5 yaşından yuxarıdırsa, yəni altını islatma, yatağını islatma halı bir problem kimi qiymətləndirilir. Enurezin yaranma səbəblərinə gəldikdə isə bunlar çox müxtəlifdir. Ümumi şəkildə götürsək isə 3 əsas səbəbi götürə bilərik ki, nevroloji, uroloji və psixoloji səbəblər vardır. Məsləhətdir ki, ilk öncə uşaqda əgər bu hal baş verirsə, altını islatma halı varsa, ilk öncə uroloji və nevroloji yoxlanışdan keçsin. Yəni dəqiq olaraq bilinsin ki, hər hansı bir bioloji problem varmı, yoxsa yoxmu. Əgər bu yoxlanışdan sonra, yəni uroloq və nevroloqdan yoxlanışından sonra uşaqda hər hansı bir problemin, bioloji olaraq heç bir problemin olmadığı aşkarlanarsa və bu altını islatma halı hələ də davam edərsə, deməli artıq səbəbi biz psixoloji olaraq axtara bilərik. Psixoloji səbəblər də qeyd etdiyimiz kimi çox müxtəlifdir. Müxtəlif faktorlar burada rol oynayır. Valideynlərin uşaqlara olan yanaşması, tualet vərdişinin uşaqlara hansı yollarla, hansı şəkildə öyrədilməsidir, valideynlərin boşanmasıdır, valideynlərin uşaqlara olan münasibəti, onların bir-birinə qarşı olan münasibəti, yeni bir bacı və ya qardaşın doğumu olsun, öyrənmə çətinliyi olan uşaqlar olsun və yaxud da ki, uşağın yeni bir mühitə düşməsi, ora adaptasiya ola bilməməsi, yəni bu kimi ümumi şəkildə götürsək problemlər enurezə gətirib çıxarda bilər. Əgər ailədə avtoritar rejim hökm sürürsə, cəzalandırmadan çox istifadə olunursa, heç bir məntiqi əsası olmayan qatı, belə deyək ki, qaydalar qoyulursa, uşağa söz haqqı verilmirsə və bu zaman uşaq daimi olaraq gərginlik, narahatçılıq, psixoloji təzyiq altındadırsa, bu uşaqlarda enurezin yaranma ehtimalı çox böyükdür. Və yaxud da ki, digər yandan belə də götürə bilərik ki, bəzi aşırı qoruyucu valideyn stili vardır ki, uşağı yerinə hər şeyi öz edir, uşağı daim tək buraxmır, daim yanında olur. Bu yolun əslində uşağı qoruduğunu zənn edir, amma uşağın əslində öz bacarıqlarını, öz mənini kəşf etməsini, öz potensialını kəşf etməsinin qarşısını almış olur. Çünki bu şəkildə uşaq yaşına uyğun, belə deyək ki, bacarıqların inkişafında artıq geriləmə olur, ləngimə olur və xüsusilə də ən önəmli bu bacarıq kimi qeyd etdiyimiz artıq sidik ifrazına nəzarət etmə, onu kontrol etmək bacarıqların da hətta inkişaf etməməsinə qədər gətirib çıxara bilir. Digər bir səbəb isə travmaya bağlı ola bilər. Ailədən hər hansı birinin itkisinin yaşanması, uşağın hər hansı bir təbii fəlakətə məruz qalması, hər hansı bir qorxu ilə üzləşməsi, erkən dönəmdə bağçaya getməsi, yəni valideynlərindən ayrı bir mühitdə yaşamaq məcburiyyətində olması kimi hallar da enurezin yaranmasına gətirib çıxarda bilər. Digər bir faktor isə genetik faktordur ki, burada da genetik faktor müəyyən qədər rol oynayır. Çünki aparılan araşdırmalarda göstərir ki, enuroz olan uşaqların 75%-nin anasında və yaxud da ki, atasında da vaxtilə bu problemin olduğu görülmüşdür. Ona görə də müəyyən qədər genetik faktor da burada rolu oynayır. Enuroz olan uşaqların valideynlərinin bu zaman onlara yanaşması çox önəmlidir. Valideynlərin tutumu çox önəmlidir burada. Çünki valideyn nə qədər uşağına qarşı belə deyək ki, anlayışla, empatiyayla yanaşarsa, bu problemin aradan qaldırılmasına bir o qədər yardım etmək olar. Əks halda bəzən valideynlər bu kimi hallarda uşaqları cəzalandırırlar, aqressiya ilə yanaşırlar, alçaldıcı, təhqiramı sözlərdən istifadə edirlər ki, bezdim ta, nə qədər olar, qəsdənmi eləyirsən, neçə yaşına gəlmişsən, böyük uşaqsan, hələ də altını isladırsan kimi sözlərdən istifadə edilməsi, yəni uşaqların bu problemin, belə deyək ki, yəni uşaqlarda psixoloji təzyiqin, narahatçılığın artmasını və dolayısıyla da bu problemin artmasından başqa heç bir işə yaramayacaqdır. Bu problem olan uşaqlarda özgüvəni, özünə inanma yetəri qədər aşağı düşmüş olur və bu söz kimi sözlərdən valideynlərin də bu kimi yanaşmaları uşaqların özünə olan hörmətini, özünə olan dəyərini də aşağı salmış olur. Valideyn müəyyən qədər uşağına anlayışla və empatiya ilə yanaşmalıdır ki, bu problemin aradan qalxmasına
yardımcı olmuş olsun. Və yenidə qeyd etdiyimiz kimi, əgər uşaqlarınızda bu kimi hallar baş verirsə, enuroz kimi problemlər varsa, ilk öncə valideynlərin tutumu burada düzgün olmalıdır və tez bir zamanda bir mütəxəssisə müraciət edilməlidir. Məni dinlədiyiniz üçün təşəkkürlər. Gələn videolarda görüşənə dək, zəhmət olmasa videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.